Salam aleyküm hörmətli izleyiciler, kanalımıza hoş gelmişsiniz. Bugün sizler için təzə bazara gelmişik. Burada olan balıqların qiymətlərini sizler için maraqlanacaq. Yəni burada bildiğiniz gibi hər həftə bazar günü balıq satışı olur. Yəni mağazinlər var ama çöldə balıqların satışı olur. Hamı gəlib burada yəni balıqların satır. Bütün akvaryumçular gəlir bura. Bazardan bir qədər sizə məlumat verməyə çalışmışıq. Yəni videonu axıra qədər izləyək, bazardan bir qədər videonu bəyənək. İzləyən hər bir kəs bəyənsin. Çoxumuz yazır ki, balıq videosu gəlmir. Yəni balıq videosu sizler için gəlib çəkirik ama çox zəif dərəcədə izlənir, bəyənməsi çox az olur. İnşallah ki sizler için qiymətləri maraqlanaq. Salam əleyküm, hoş gördük. Həmişə siz gələsiniz. Salam qardaş, təşəkkür edirik. Deməli, birinci sualdan başlayayım da cavab verim. Orada izləyicilərdən biri yazıb ki, balığın erkəyi ilə dişisini necə bilmək olar? Deməli, hər balıqda erkək dişi məsələsi bir cür nədir? Hamısında eyni stabil deyil. Ümumi xarakter ondan ibarətdir ki, erkəklər daha şax olurlar da. Məsələn, kuplərdə məsələn, erkəklər daha rəngli olurlar. Baba, bunlar erkəklərdir. Bax, erkəkdir. Dişilərin isə məsələn, rəngi ancaq quyruqlarında olur. Bax, gəl, Mübarizin akvaryumuna gəl. Yeri gəlmişkən, Mübariz yeni növ gətirib. Bunlar snake skin, yəni ilan dərisi. Bax, məsələn, dişilər belə olur. Dişilər belə olur. Ay, qarınları yumru olur. Hı. Ama erkekler daha naxışlı olur da, bilirsin necə? Üstelik erkekler çox vaxtı nisbətən dişilərdən nisbətən kiçik olurlar. Ama məsələn bu da yeni növdür Bakıda, Azərbaycanda. Ama bunlar erkeklerdir. Erkekler. Dişilər isə bax belə çox da rəngli olmurlar. Məsələn gold, bunlar full goldlar, qızılı. Məsələn erkeklerin görürsünüz, baba erkekler bunlardır, baba erkekler bunlardır. Yəni daha naxışlı, daha rəngli, daha şax olurlar. Bu betalara da aiddir. Ama məsələn Afrika çıxlitlərində biraz başqa cür nədir? Məsələn bax Asey Nigara. Erkək görürsünüz daha rəngli, daha şax, daha belə enerjikdir də. Elə görsən dişilər nisbətən solğun olur. Bax arxadakı dişidir bax. Məsələn baba burada 4 dənə erkəkdir, 3 dənə dişidir. Ha, bu da erkəkdir, bu dişidir. Yəni məşğul olduqca İnsan təcrübəyə yiyələnəcək və daha aydın seçə biləcək də. Belə bir mənalı hansı erkəkdir, hansı dişidir, belə bir bölgü yoxdur. Hərdən elə növlər var ki, onların erkəklə dişisini ancaq onlar cütləşəndə bilirik. Məsələn, dəfələrlə mübahisələr olub akvaryumistə arasında. Məsələn, hətta mərz də gəlmiş. Məsələn, flankəs deyib ki, erkəkdir, amma dişi çıxıb. Yəni, belə hallar da olur. Belə deyim, məsələn, indi 8 dişi 2 erkək saxlamaq olar yəni. Hə, bir də o mən bilmirəm axı hansı balığı nəzərdə tutur. Elə balıqlar var ki, orada 8 dişi 2 erkək saxlamaq olar. Amma elə balıqlar da var ki, orada əksinə erkəklərin sayı daha çox olmaz. Məsələn, Afrika çıxlitlərindən gedirsə söhbət, orada bir erkək olur. Neçə dənə istəyirsən dişi ola bilər. Çünki onlarda dominant bir dənə erkək olur. Dişi, məsələn, dişilər olsa 8 dənə, 9 dənə olan hamısına bir dənə erkək bəs eləyəcək. Amma digər balıqlarda elə deyil. Məsələn, xaraçın sinifində, karp dişlilərə aid olan balıqlarda, məsələn, kimi deyil? Məsələn, danyolarda. Məsələn, danyolarda bir dənə dişi olur. Erkəklərin sayı isə çox olmalı. 2, 3, hətta 4 də ola bilər. Balaca bir həcmli sahəyə, məsələn, balaca akvaryuma və yaxud setkanın içində buraxılır. 2-3 erkək bir dişini qovurlar və onun qarnındakı kürləri vurub çıxardırlar. Yəni, cürbəcürdür. Ona görə də həm izləyici daha dəqiq desəydi ki, hansı balığı nəzərdə tutur. Sualların yazsınlar ora, biz sualları cavablandıraq. Bəli. Bəli. Sadəcə olaraq balıqları sual verəndə... Hə, yazsınlar ki, hansı balığı nəzərdə tutur. Bir də ki, sizin nömrənizi qoyacaq bura. Allah bura bazara gəlmək istəyənlər sizinlə əlaqə saxlayıb, bazarımız gəlib sizinlə əlaqə saxlasınlar. Yəni buradan siz onları belə ətrafı verə bilərsiniz. Evdə də yəni belə başa salıb həm ətrafı vermək olar da. Yəni. Bəli, Allah qorusun. Bazar yerləşir keçmiş Qarabağ mehmanxanasının yerində. Deməli 28 may metrosunun ikinci çıxışından üzü yuxarı. Şamil Əzizbəyev Ayna Sultanova küçələrinin kəsişməsində Rus pravoslav kilsəsi ilə dümdüz qalxanda hələ həmin bizim bazara gəlib çıxmaq olur. Ancaq bazar günləri olur. Mən ancaq bazar günləri burada oluram. Bir çox akvaryumistlər də bazar günü burada olurlar. Məsələn dükanlar amma həftə içi də açıq olur. Dükanlar biraz daha olur sizlərə baxanda belə deyək. Dükanları başa düşmək, bəli. Dükanları başa düşmək olar. Bir qiymətlərimizi deyək, qiymətlər növləri deyək. Blue Angels Galeri gətirmişəm, 1 manatadır. Bax, Blue Angels'ın içində
bilirsiniz de seleksiya elə bir şeydir ki daima yenilənməlidir. Məsələn, məndə olan züyüt bunların atası və anası, qardaş bacıdırlar. Bu bilirsiniz de insanlarda da belə bir şey var. Yaxın qohumluq əlaqələri olanda balalar problemi çıxır. Bəli, bəzi balalar problemli çıxır. Bu bunu görürsüz məsələn, o aşağı üzgəzləri yoxdur. Sağlam balıqdır, normal balıqdır, amma sadəcə olaraq aşağı üzgəzləri yoxdur. Bir neçə dənə beləsi var orada. Aşağı üzgəzləri defektdir de o. Yəni anadan gəlmə elədir. Mən onları 50 qəpiyə verirəm. Yuxarıda bir dənə o rəng, fərqli rəng var skalariya. O nədir? Hə, o da mərmərdir. O da məndə doğulub, anadan olub, uşaqlıqdan, körpəlikdən məndədir. Sadəcə o bir dənə qalıb deyə onu gətirmişəm. Onun qiyməti nədir? Onun qiyməti 3 manat. 3 manatdır. Qəşəng. Bəli. Burada bu həftə Alovlu Barbustanın atalarını gətirmişəm. Bax, ataları 2 dənə var. Qızıl rəngli. Onlardır. Balalar burdan. Yerli artım Alovlu Barbustardır. Çox maraqlı, çox necə deyərlər? Həddindən artıq maraqlı balıqlardır. Öz xasiyyətləri də var. Qiymətlər nədir? Qiymətləri 1 manat. Atalarını da gətirmişəm göstərməyə. Satılmır atalar. Atalar satılmır? Yox. Belə deyim, bir dənə sual verir. Məsələn, bu skalarilləri var, bu skalarilərin fərqli-fərqli rəngləri, fərqli-fərqli növləri var da. Bəli, onların hamısı bir akvaryum saxlamalı. Deyir, burada zöhrab kişi də var. Deməli, mərmər tül quyruqlar var. Zöhrab kişi neçə idi bunlar? 2 manat. Bəli, bir də koi-lər var. Koi o üç rəngdir, trikolor da deyirlər. Həm qara var, həm qırmızı var, həm də ağ var tərkibində. Çox məsləhətli, gözəl balıqlardır. Bilin, bunların hamısını bir yerə saxlamaq olur? Yəni skaleri olanların hamısı. Skalerilər Xəzər qardaş, deməli, skalerilər Çıxlidə aiddirlər. Amma Çıxlidə olsalar da sülhsevərdirlər. Yəni çox vaxtı aqressiya nümayiş elətdirmirlər. Amma yetkinlik yaşına çatanda, yaş yarım, 2 yaşına çatanda artıq o mala vermə cütləşmə periodu ki baş verir. Cütləşəndə kürünü yığanda biraz aqressiv olurlar. Yəni kürünü qorumaq naminə kürünü ki qoruyurlar atasını. Ona görə biraz aqressivliyi nümayiş elətdirə bilərlər. Yəni peşəkar baxımdan skalerləri ayrı saxlamaq lazımdır. Amma məsələn böyük bir akvaryumda tutaq ki 200 litrlik. Orada skaleri, qılınc quyruğu, malneziya bir yerdə saxlamaq olar. Bunlar danyolardır. Danyoları mən artırıram. Rənglərin hamısını ayrı-ayrı artırıram. Yaşılları yaşıllarla, qırmızıları qırmızılarla. Çox adam qarışdırır rəngləri. Mən isə qarışdırmıram. Qiymətlər 1 manat. Kim ki qarışdırır, onlarda rənglər solurlar. Sonra gəlib məndən alırlar onsuz da. Bu ananas qılınc quyruqlardır. Qiymətləri 2 manat. İlbizlər var rəngli ampulyarlar. 1 manatdır. Burada Parchovy Som Pterakoblicht düşüb əlimə. Təsadüfən qiyməti 20 manatdır, 20 santimetrdir. Yerli xərçənglər gətirmişəm Göygöldən, daha doğrusu əcdadları Göygöldəndir. Belə akvaryum şəraitində artırılıblar. Qiymətləri 3 manatdır. Lavidachromis Yellow ya da Trafeus, bir də Asein qaralar. Qiymətləri 3-5 manat arasındadır. Ən ucuz dəyişikdə yəni belə deyək. Bəli, çıxlitlər bazarda cəmi 2 nəfər satır, biri mənəm. Necə deyərlər, ucuz və keyfiyyətdir. Bu da İspan qupiləridir, Nazım əmi artırıb. Nazım əmi ancaq qupilə artırır. Çox belə simpatik balıqlardır. Erkəklər belə-belə naxışda olurlar, bayaq da didim. Qiymətləri 2.50-dir, cüt şəklində satılır. Bir cütün qiyməti 5 manat. Əlaqə nömrəmizi deyək. Əlaqə nömrəm 055-530-59-95. Burada dimasonilər də var, axpindanilər var. Malavi gölünün balıqları. Hamısının qiyməti 1 manat, 3 manat arasıdır. Ünvan araydı? Ünvan Melisa Parkda oluram mən Yasamal ərazisində. Qabaqçadan zəng edib sən əlaqə saxlayırlar. Yəni balıqlar haqqında məlumat da versən, yəni alıcıya haqqında məlumat da verir. Biz elə satıcılarıq ki, bax mənə mübarizdir. Biz istəyirik ki, Azərbaycanda akvaristika inkişaf eləsin. Ona görə də biz nəsə satanda izah eləyirik, öyrədirik, suyu dəyişmək barədə yazılar yazmışıq, suya qulluq barədə, akvariuma qulluq barədə. Yəni istəyən userlər mənə WhatsApp-da yaza bilərlər, mən onlara ətraflı bütün yazdığım yazıları ata bilərəm, oxusunlar yəni. Təşəkkür edirik sənə. Buyur, istəyirsiniz, mübarizin balıqlarını da göstərim. Hə, deməli, burada labiolardır, albinoslardır, gözləri qırmızı. Qaraları da var, ağları da var. Jakobin skalerilərdir. Dişi bettalardır, erkək bettalar buradadır, yuxarıdadır. Qiymətlərin özü deyər. Mübariz qiymətlərindir, zəhmət olmasın. Bir-bir qiymətlər zəhmət olmasa. Ağ labiolar 5 manatdır. Qara labiolar 4 manat.
Koridor aslar 2 yarıma da var, 3'e de var. Pandalar da onlara. Panda da var, bronz da var, Venezuela orange da var. Jakobinler 5 manatlı biri. Deməli, Maya Betta'lar 7 manat. Rionanaylar 3 manatlı. Betta Halfmoon'un kırmızı Halfmoon bağlar 3 manat bu ölçüsüdür. Burada biraz nispeten balacaları var. Bunlar ədədlə 2 manatdır. Çox götürənlər daha aşağı qiymət olur. Bunlar dermogenistir, bu da diri bala verən balıqdır. 3 manatdır bu ölçüdür. Yuxarıda Radojini Boisman, Melanotinia Boisman deyirlər. Bunlar streslədirlər, rənglərini qaçırdıblar burada. Biri 6 manatdır bu. 6-7'dir cüte, yəni 12 manatdır. Bu qutbilər Dumbo Mazaikadır, deməli bunun cütü 10 manatdır. Bu da Dumbo Reptile, bunun da cütü 10 manatdır, eyni ilə. Çox güzel rəngləri var onların. Ha, qəşəng var. Onlar siz öz işləminəmiz yoxsa ümumiyyətlə elədir onlar? Yox, seleksiyası belədir bunlar. Seleksiyası elədir. Bəli, bəli. Bunlar təzə növ qutbilərdir, full goldlardır, yerli atındır bunlarda. Bunun cütü 15 manatdır. Ölkəyi də var, dişi də var, bəzilər atdan keçib bura. Arandalardır, bunlar 12 manatdır. Burada deməli Tiger qutbilərdir. Bunların da bunlar da yeni cinsdir. Əvvəl var idi deməli Zimeni Koji deyildilər, ilan dərisi. O deyildir. Yəni onlar belə deyək, xalları lap yaxın-yaxın olur. Bunların xalları nisbətən aradır. Bunun cütü 15 manat. Hamısı qarın, kişilərin də hamısı qarında olur. Bəli, bəli. Burada da deməli Red Grass-dır. Bu da yeni parodadır, yeni növdür. Bunun da cütü 15 manat. Nömrəmizi deyək 055 252 53 83. Ekə betalar da var da sizdə. Hə, Halfmoonlar da, Halfmoonlar 12 manatdır. 10 manata olanları da var. İndi onları çoxunu götürürlər topdan. Belə adi betalar belə deyildi. Crown Tail-lər də bunlar məsələn. Bir də var belə tülkü quyruq dillər də fighting. Bunlar 7-8 manat arası qiymət olunur. Təşəkkür edirəm. Çox sağ olun, minnətdaram. Sağ olun, sağ olun, təşəkkür. Deməli canlı yemlərimiz də var. Trubicinqdir, Tubifex deyilir, yəni elmi adı. Bu belə deyə də bu ölçüdə bir ədədi 1 manatdır. Amma çəki ilə məsələn 100 qramı olur 6 manat. Yəni istənilən qədər varımızdır. Hə, çoxdur. Hə, nömrə proteini də belə deyə. Bəli, proteini çoxdur. Yəni çox proteinli yemdir. Telefon nömrəsi 055 252 53 80. Daimi varımızdır. Çox sağ olun. Salam aleykum, hoş geldiniz. Aleykum salam, hoş gördük. Deməli baş, onlar teleskoplardır, qara teleskoplardır. Aha. Onlar 1 manatdır, yəni ölçüyə görə balaca ölçülərlər. Qubbilərdir, manat yarımdır bunlar. Bunlar quramilərdir, onlar da 1 manatdır. Deməli bunlar da qubbilərdir, mazaikalardır, bunlar 2 manatdır. Bunlar miçinozda rubinlərdir, 3 manatdır. Bunlar albino gəlir, yoxsa? Albino, bəli, albino gəlir. Gözləri qırmızı dolanır. O birisilər Berlin meçinozlarıdır. Onlar da 3 manatdır. Bunlar ternetsiyalardır, həmişə kimi 1 manata. Bunlar yuxarıdakı böyük quramilərdir. Onlar 4 manatdır. Aşağıdakı o şüşə təmizləyən deyirlər ona, antitruslar. Valivlar. Onlar 15 manatdır. Qara miçinozlar 5 manatdır, haça quyruqlardır. Bunlar da Berlin miçinozlarıdır, onlar da 4 manatdır. Nömrəmizi deyək. Nömrəmiz də 070-313-0081. Ünvan? Ünvan, Əhmədli Nargilə Kafesinin arxası. Təşəkkür edirik, bazar olsun. Dəyəm. Deməli qardaş, bunlar qurami jimçi uzunlardır. Onların bir dənəsi 3 manatdır. Sonra miçinozlar. Onlar da 3 manatdır. Sonra skalarilardır bunlar. Bunların bir dənəsi 2 manatdır. Deməli, bunlar malinezlərdir. Onların da bir dənəsi 2 manatdır. O skalarilar var, o paloskalılar. Onlar Rio Nanaydı. Yəni, ən böyük skalarilardır, qəşəng skalarilardır. Bahalıdır. Burada ot da satılır. Hə, onlar otlardır, bəli, bəli. Yəni ot satan, ot satan qardaş indi sərbis adlarını. Yani. Qiymətləri nə olur onların? 3 manat. 3 manat, 1 manat, cürəbəcür qiymətə 2 manata. Təşəkkür edirik yalan. Dəyməz qardaş, dəyməz. O yaxınlaşma ayıb. Təzə bazardan videomuz bu qədər, balıqların satışı videosu bu qədər. İnşallah izləyən hər bir kəs bəyənsin, zəhmət olmasa, kimlərdən nə suallar olsa yoruma yazar. Herkese teşekkür ederim.